Savaşı tatmış April şehidi Nurlan kardeşimize hasret olmuş. Zerdap rayonunda bir mezar gördüm. Şehit mezarıymış. Deme bu mezar. Bir ana oturup mezarın üstte Nurlan, Nurlan diye edir ahızar. Göyrələ qalxırdı ahı naləsi. Ananın fəryadı canımı aldı. April döyüşündə namərd gülləsi. Balanı anadan tez ayrı saldı. Bilirik böyükdür ananın dərdi. Sığmayır nə yerə, nə də ki göyə. Nurlan çəkinmədən canını verdi. Torpaq işğal etdi, qalmasın deyə. Qəm yemə ay ana, Nurlan ölməyib. Daim qəlbimizdə yaşayacaqdır. Bu igid oğlunun şəhid olmağı hər yerdə başını ucaldacaqdır. Çəkəcək şəhidlərin hesabın. Mən əmin edirəm hər bir ananın. Nurlan tək şəhidi çoxdur zərdabın. Yerdə qalmayacaq onların qanı.